Salam dostlar, necəsiniz? İnşallah yaxşısınız, şükür biz də yaxşıyıq. Səhər-səhər ayağını yola saldım, Aysel Baxçı məktəbə getmədi, baxsa haradan geldi. Məktəbə getmədi, 37, yenə 37-di, bilmem nə məsələdir. Ona görə getmədim. Mən də səhər yeməyi elədim, yeyildi, sonra gün ortaya yemək qoydum. O da qaynayır, görək nə edirik sonra. Əti qoydum qaynasın, gör orada oturmadım da. Oturunca bütün iyisi de üstümə dedim çökəcək, həm də pəncərə açmışım, soyuqdur. Kofemi dinlədim, gəldim bura, burada da yer tapıram kofeyə qoymağa. Stol qırılıb, həqiqətən də burada ortadakı stol çox lazımlı bir şeymiş. Yoxluğunu indi fark etdim. O qədər gəlmirəm ki otağa. Eləb ki, mənim ev bir dənə konadan ibarətdir. Ay, bir şey yok. Bəli, yenə aradan çıxmışdır. Yoxa çıxdım. Bir də məndə də bir xasiyyət var. Bir müddət bir şey ilişdimsə, bunu bir neçə dəfə təkrar pişirəm. Hələ ki bezməyən üçün bu nəsə bilmiyorum. Bəlkə bir iki dəfə pişirəm yəqin. Bu nədir? Bu tərəfdəkilər cəvizləndi, bu tərəfdəkilər umaclandı. Çünki o dəfə də umacı hamısını Aysir umaclı yedi. Ayan demək olar ki, boş istəyir sizini. Elə bu boş üçün bir şeydir ayan. Bunlar da birinci şeyi çox yeç elədim. Böyle çox böyük böyük çıxdılar. Bunlar da cəviz dedi. Üç dəfə eləmişəm. Üç dəfə. O heç nə. Bəlkə boş üçün bir şeydir. Heç nə yoxdur içində o. Üç dəfə elədim. Üç dəfə də fərqli-fərqli demək olar elədim. Bu da çox geç oldu. Buna demək olar ki, tək yağ vurdum. Məsələn, o da kişilərə birinə ya biraz az yağlı slivka vurmuşdum. Sonra ikinci dəfə elədiyimə tam bir balaca. Tam yağlı slivka vurmuşdum. Həqiqətən də o tam yağlı bir balaca slivka onu rus yaşamamışdı. Böyünləri heç nə vurmamışam, tək qatıq eləmişim. Bu da yenə yumuşaqdır. Bu birini qırım, ayan qırdı yerdən. De, yumuşaqdır bu belə. Çox da böyle hayır, yumuşaqdır. Bu da bir fərqli bir cür oldu. Dadına baxmışam, bu qəşəkdir. Sana yansa, madem mama, ben geldim eve. Aslında ben başka yere çıkmıştım. Uşaqları basseyne aparıp Orxan. Mən də gedəcəkdim Gülşəngilə, o da evdə olmadı. Bir yerdə getdik, uşaqlara qoyduq, Həfsanım çatmadı orada gözləməyə. Dedim, yox, onsuz səhər də gətirəcəm, ay seni. Bir üç saat orada oturacam, iki saat, üç saat yarım. Dedim, yox, ona çıxınca gəl-gedək evə, mən gətir evə. Əslində özüm istəyirdim maşrutdan gələm. Dedim, sən də maşınla da belə baxanda oturur orada ki, ayan çıxanda qalmasın tək. Gəldik ki, dedim, yox, yorulmuşam, həqiqətən də halım yox idi orada oturmağa. Gəldim, çay qoydum, çay çək, ola ki, oh, ayağım da çıxmaq vaxtına yaxın. Ay, seyirin daha da olsa, ayağım birazdan çıxar, içəri də oturacaq, saçın zadın qurudun zeynincə də vaxt ki, bir saat keçir var hələ. O da Orxan da girər dallarınca. Orxan işinə yemək yerim mən, yaxşısı budur ki. Qaynanmış ət, qulubu falan, bulyonunu qurban əti vermişlər, onu pişirmişlər. Əslində gün orta qoyanda şey idi, belə toyuq, hindüşkə əti idi, o az idi. Qoyum qaynadı, gördüm azdı. Demə olmaz ki, o bir dənə Orxan yedi, biraz da qaldı bir damcı. Ondan sonra qurban ətini də qoydum, qaynadı. Belə, köhnə iki cürə yeməyimiz olurdu, ikisi də qaynanmış ət.
Dünən elədim, saatdan da var, ondan da qoyum. İşe yemek koymak her gün yok da iki günden bir. Evvel üç günden bir, indi iki günden bir. Yemek koymak zulümdür. Bir işten çıkacak gün işten çıkacak diye bir yemek pişirir. Sonra seherse gün daha iyi diye böyle özel canlanmış işe gidecek diye yemek pişirir. Oh, böyle. Dincəlmək vaxtı. Əslində siz mənə bu iki gündür nəsə görmürsünüz yaxşı. Amma mən yaxşı yoruluram. İki gündür mən yaxşı yoruluram, onu deyə bilərəm. Nəsə vaxtım olmur, yorğun oluram iki gün. Fikir verirəm, nəsə çəkmirəm heç nə. Doğru, dürüst. Plus olsun içini yumuşam, hər yerini belə turbalarına kimi. Söküb qoymuşam, belə qalıblar ortada. Onlar indi qoymuşam, belə içi qurmayıbdır o qubqası filtri. O qurusun, ondan sonra yığım içinə qoşum. Səndə nəm qalıb, sonra iyilənməsinlər. Mən adım. Моя ответ – я голодная. Сладко, не представляешь, моя любимая варенье – клубничное. Таза чихопу да варенье не царишме. Моё. Ayancı bağca qrupadılar, hələ bu il başlayıblar üzücülüyə. Onun cürə həm üzməyə elə bilmirlər, həm də içəriyə elə, həm bağca olduqları üçün, həm koronaya cürə ötürmürlər. Trener video çəkib baxıb. İndi ayancı görəcəm sizə. Gəzəyə. At, mənim quzum. Görüşə, vədalaşmağa gəldim bu dəfə. Patalar, baxın, belə ütülənib, düzülüb, stolların başına daşıda göstərməyim, getməzin. Sərmişəm, havalansınlar, parlar çəkilsin. Dediyim kimi, çay qoyuram, parlar çəkilir, sonra yığıram şkafa. Ən əsas da pastelləri. Nə deyəcəkdim? Bir də nəsə deyəcəkdim, mən sizə. Yorumlarda nəsə yadıma düşmüşdü, nəsə bir dənə çox təkrar gələn bir sual var idi mi? Nə idisə yadımdan çıxdı, bayaq yanında idi ki, onu videoda deyim, bir dəfə açıqlayım. Yadımdan çıxdı, nəsə. Nəsə, yaxşı, mən burada bağlayayım videomu, sonra yadıma düşəndə hansısa videoda deyərəm vlogumda. Belə, sağ olun, inşallah sevirək, bəyənir, izlədiyiniz bir vlog olar. Hələlik, səhər görüşərik inşallah.